Məcburi köçkünlərin yaşayış şəraiti və gəlir imkanlarının dəstəklənməsi layihəsinin də ilk mərhələsinə yekun vurulub. Bu məqsədlə 833 məcburi köçkün ailəsindən olan şəxslərə öz bizneslərini qurmaq üçün avadanlıqlar təqdim edilib. Ətraflı növbət sujetimizdə. Proqram ölkə üzrə 2500 məcburi köçkün gənci əhatə edib və onların biliyə yiyələnmələri, təcrübə əldə etmələri, sertifikat və avadanlıqlarla təmin olunmaları nəzərdə tutur. Proqram 3 mərhələdə həyata keçirilir. Birinci mərhələdə gənclər 6 ay peşə və 3 ay kompüter bacarıqları üzrə təlim keçib. Təlimləri uğurla başa çatdıranlar əlavə olaraq 15 günlük biznesin idarə olunması təlimlərinə də cəlb ediliblər. Bu layihənin ilk mərhələsində 833 məcburi köçkün gənc bu layihəyə iştirakçı olaraq yekun vurulur və bunlar avadanlıq, yəni sahibkarlıq fəaliyyətinin başlanması üçün alət və avadanlığına təchiz edilir. Layihə çərçivəsində məcburi köçkün gənclər 40-dan çox istiqamət üzrə təlimlərdə iştirak ediblər. Dərziyanda işləyirəm, az maddiyyatla pul alıram. Amma ki, indi bizə ləvazimat verəndən sonra inşallah öz siximizi açmaq istəyirik. Ölkə üzrə peşə və biznes təlimlərini uğurla bitirən məcburi köçkün gənclərə öz bizneslərini formalaşdırmaq üçün noyabr ayının 19-undan alət və avadanlıqların verilməsinə başlanılıb. Xaliq Qurbanlı, Sədan Zeynalov, Nuray Mustafa, Fatimə İsmayılova, xəbərlər.